zaman zaman bizim tamaşaçılarımızın bəziləri yazırlar ki, biz öz mövzularımızdan niyə danışmırıq? Niyə yenə də İsrail-Fələstin mövzusuna fokuslanmışıq və s. deyək ki, bu məsələ doğru yanaşma deyil. Çünki dəyərlil izləyicilər, bu yanaşma manqurt yanaşmasıdır. Daha dəqiq desək, biz nə isə bizə təsir etmiyəcək deyib üzərindən keçə bilmərik. Dünya düzəni belə bir şey deyil. Bu gün yanımızda dəvət edən şəxsə söz demirik. Çünki fikirləşirik ki, dalaşılar özləri bilərlər. E, sabah böyrümüzdə cavan qız uşaqlarına kimlər isə əxlaqsız söz deyillər, sataşırlar. O da fikir verirəm ki, bizim qızımız deyil ki, küçədə bizim qızımız olsa biz deyərik, amma baxımdan bizim qızımız olmadığı üçün biz bu məsələyə müdaxilə etməməliyik. Bir gün yanğın olur, deyirik ki, yanğın biz tərəfdə deyil, bizə gəlib çıxmayib. O baxımdan sakit dayanaq. Deyə nəhayət yanğın evimizə qədər gəlib çıxır və bu da belədir, dəyərlilər izləyicilər, mənə nə deyib yola davam etmək mümkün deyil, olmamaldır belə bir prinsiplə ümumiyyətlə olmamalıdır. Dövlət mövqeyi ilə, strategiyası ilə, prinsiplə ilə dövlətdir. Yoxsa ki, bu gün bir qucaqda baş, sabah başqa bir qucaqda oturan dövlətlərdən fərqli olaraq Azərbaycanın öz mövqeyi olmalıdır. Biz vətəndaş olaraq da hər zaman terrorçuluğun qarşısındayıq və bu gün bir gecə ə, demək oyanıb və görürsən ki, hansı bir terror təşkilatı sənin ölkənə hücum edir. Çünki empatiya qurmaq lazımdır. Biz də bu vəziyyətdə olmuşuq, zamanında olmuşuq. Terrorçular tərəfindən, qəsbkarlar tərəfindən, təcavüzkarlar tərəfindən bizim ərazilər biz işğal olunub. O baxımdan bəzən susan dövlətləri necə qınayırdıqsa, indi də biz o susanlardan olmamalıyıq. Öz mövqeyimizi açıq şəkildə, aydın şəkildə dövlət olaraq, millət olaraq bildirməliyik. Dövlət və millət ona görə e, belə deyilir, bu stadiyaya yüksəlirlər ki, bu mərhələyə yüksəlirlər ki, onların konkret mövqeyi olur, dəyərli izləyicilər. Yəni mən demirəm ki, gedək münaqişənin tərəfinə çevrilək, elə odun alcağının içinə özümüzü ataq və təbii ki, birmənalı şəkildə Roma papasının artıq katolik ola, xeyr, elə bir şey yoxdur, amma mən deyirəm ki, dövləti dövlət edən, milləti millət edən belə məsələlərdə ortaya qoyduğu mövqelərdir. Yəni biz bu məsələdə nə qədər sakit dayanacağıqsa, bizə nə daxili var? Necə deyirlər, fillər təpşirlər. Fillər təpüşəndə odlar əzilir. Biz ot olmayaq deyiriksə, necə deyirlər, biz artıq regionun lider ölkələrindən biriyik. Bunı dəfələrlə qeyd eləmişik ki, Azərbaycan bu məsələdə öz sözünü deyib. Azərbaycan bu məsələdə artıq bütün dünyaya nümunə göstərib. Terrorizmlə mübarizə, separatçılığın kökünün kəsilməsi. Nə olsun ki, indi İsrail-Fələstin münaqişəsi dünyanın mərkəzindədir. Ötən həftənin bu günlərində bütün dünya bizim o separatçıları necə, belə deyək də, boyunlarından tutup həbs etdiyimizin görüntülərini göstərirdilər. Əslində bir insanın burnunu belə qanamadan Terrorçuluğun kökünü necə kəsmək lazımdırın dərsinə keçirdik biz bütün dünyaya. O baxımdan da biz dünyaya dərs keçən ölkələrdənik. Hal-hazırda biz üzə apardığımız mübarizə ilə, diplomatik savaşımızla, terrorizmlə bağlı atdığımız addımlarla, ya terrorizmə qarşı atdığımız addımlarla dünyaya dərs keçirik. Sabah dərsliklərə, separatçılığa mübarizə dərsliklərinə salınacaq bir əməllər və əməliyyatlar həyata keçiririk. O baxımdan biz deyə bilərik ki, bizə nə bizlik deyil, bizə hələ gəlib çaqmı, bizə gəlib çaqmıyacaq nə bilirik? Bizə gəlib çatmaması üçün nələr isə etməliyikmi? Dövlət olaraq, millət olaraq öz mövqeyimizi, e, demək, nümayiş etdirməliyikmi? Təbii ki, bütün bunlar olmalıdır. Mənə nə prinsipindən, nə dövlət, nə də millət olmaqlar, dəyərli izləyicil, bunu yaddan çıxarmamaq lazımdır. Xüsusi bir, bir xüsusi ştrixi sizin nəzərinizə çatdırmaq istəyirəm. Məsələn, bu günlərdə bizim diqqətimizi nə cəlb elədi? Misir qapılarını öz millətindən olan Qəzzalı müsəlman qardaşlıq bacılarına bağladı. Bu çox acı bir mənzərə idi və hətta yaxınlaşan gülləyə ilə vurulacaq belə söylədi. Qadın, uşaq, yaşlı, 50.000-ə yaxın insan isə sərhəddə qaldı. Amma Türkiyə nə edir bu məqamda? Dəyərlilər izləyicilər, mən istəyirəm müqayisənə aydın şəkildə sizin nəzərinizə çatdırım. Türkiyə Suriyalılara qapılarını açmışdı, xatırlayırsınız? Hətta Ölkədə zaman zaman bununla bağlı bir etiraz olanda da demək bu hökumət öz mövqeyini bildirmişdi ki, Suriyalara niyə qapa açılıb. Yəni demək eyni zamanda Kobani hücum zamanı hətta YPG kürdlərinə qarşı işidə qarşı döyüşmək üçün keçməyə belə imkan vermişdi. Ən nisənci mərhubarbədə bilirsiniz ki, 2-ci Qarabağ səvasında isə Xankənddəki ermənlərə Azərbaycanın rəftarı göz qabağında idi. Onları necə yola saldıq, onlarla necə davrandıq, mülki əhali ilə necə davrandıq? Baxın, Türkiyənin türkün və Azərbaycan millətinin fərqi ilə məsbudur. Biz yardıma ehtiyacı olana qapımızı da açırıq, onlara humanistə davranırıq, onlara yol da göstəririk, onlara su da veririk, onları öz ərazimizdə həm də barındırırıq. Bütün problemlərə rəğmən Mən. Çünki hər ölkəniz problemi öz vətəndaşlarının qayğıları var, amma Türklərlə, Türklə, çün özün böyük mənasında Türklə, yəni söhbət təkcə Türkiyə Türklərindən getmir, Türk toplumundan gedir. Türk toplumu ilə-ilə ərəbindən də fərqi məsbudur. Necə onlar qapılarını bağlayırlar öz ümmətlərindən olan, öz millətlərindən olan insanlara, bizdə isə tam fərqlidir. Hətta onlar anons belə verirlər ki, sərhədə yaxınlaşan kimi güllə ilə vurulacaq, yaxınlaşan kimlər ölü olacaqsa. Halbuki 50 min insan hal-hazırda sərhəddə qaldı. Hərdən bir belə məqamlara fikir verin. Bunlar tarixə qızıl flellə yazılan nümunələrdir